Ermənistanın geniş miqyaslı hərbi əməliyyatlara başlaması intihara meyilli avanturistlərə xas olan əlamətdir. Trend xəbər verir ki, bunu Rusiyalı siyasi texnolog Dmitri Solonnikov deyib. Onun sözlərinə görə müharibə təhdidi, onun müaşkarına hazırlıq, mümkün müharibə barədə söhbətlər hələ müharibə demək deyil. Heç bir hərbi əməliyyat Ermənistan qoşunlarının qələbəsinə zəmanət ola bilməz. Azərbaycanın müasir, yaxşı hazırlıqlı və təlim keçmiş ordusu fonunda bu heç mümkün deyil. Başqa sözlə, münaqişəyə başlamağın yalnız bir yekun ola bilər. Dağlıq Qarabağda və Azərbaycan işğal altındakı digər rayonlarında mövqeləri itirmək. Solonnikov bildirib ki, ATƏT Minsk qrupu həmsədirlərinin işi çərçivəsində dəfələrlə münaqişənin tənzimlənməsinin dinç yollarının axtarıb tapılmasının zəruri vurğulanıb. O əlavə edib ki, kollektiv təhlükəsizlik müqavilə təşkilatının mövqeyi də münaqişənin kəskinləşməsini yumşaldır. Kollektiv təhlükəsizlik müqavilə təşkilatının üzv ölkələri Yerevana açıq şəkildə bildiriblər ki, Tovuz istiqamətində erməni tərəfinin təşəbbüsü ilə vəziyyətin gərginləşməsi heç bir halda üzv dövlətlərdən birinə hücum zamanı digər üzv dövlətlərin birgə fəaliyyətini nəzərdə tutan maddə çərçivəsində qəbul edilə bilməz. Kollektiv təhlükəsizlik müqavilə təşkilatının bu mövqeyi Ermənistan tərəfindən eşidilib və bu ölkənin ritorikası bir qədər dəyişib. Kollektiv təhlükəsizlik barədə müqavilə çərçivəsində bu mövqe dəyişməzdir və münaqişənin kəskinləşməsini yumşaldır.